İnsanın qəlbi bir şeyə bağlandısa, artıq qulağı söz eşitməyəcək. Sən nə qədər də danış, başa sal, qəbul eləməyəcək. Qulaq asacaq sənə, amma qəbul eləməyəcək dediklərimi. Çünki qəlb artıq bağlanıb. Qəlbdə o məsələyə qarşı məhəbbət var. Qəlb onu istəyir. İstəyəndən sonra sən nə qədər danışırsan danış. Xeyri yoxdur. Niyə musiqini haram eləyiblər? Mənim halal musiqilərlə işim yoxdur. Niyə bir hissəsini musiqinin, bəzi musiqiləri haram bilirlər? İcazə vermirlər qulaq asmağa. Niyə musiqi neynir ki insana? Səsdir də, oturmuşam, qulağım da səs eşidir. Çünki musiqi insanın qəlbini lazımsız yerə aparıb bağlayacaq ona görə. Haram musiqidən söhbət gedir. Haram musiqi insanın qəlbini elə yerə aparıb bağlayacaq ki, ondan sonra sən haqq söz eşidə bilməyəcəksən. Eşitmək istəməyəcəksən ümumiyyətlə. Bir musiqi insanın ruhu ilə əlaqəlidir. Musiqi var, görürsən, oturur, qulaq asır, oturur, ağlayır musiqiyə görə. Mahnı insanı ağladır. Deməli, insanın hissləri ilə bağlıdır. Musiqi birbaşa insanın hissini götürür əlinə. Musiqi var, qulaq asır, ruhu yaxşıdır. Kefi köçdür, gülür, danışır. Bunun hissi nə qaldırıb yuxarı? Musiqidir ki, onu aşağı yuxarı aparıb gətirir. O musiqi qəlbi elə bir yerə bağlayacaq, elə bir dünyaya, maddi tərəfə bağlayacaq ki, sən mənəvi tərəfi görməyəcəksən, mənəvi söz eşitmək istəməyəcəksən. Peyğəmbər də gəlib sənə danışdı, sən deyəcəksən, sən nə danışırsan, mən başa düşmürəm. Peyğəmbərə. Elə bilirsən, deyən olmuyor. Şüeyb Peyğəmbərin qövmü, Şüeyb Peyğəmbərə deyirdi ki, ya Şüeyb, sən nə danışırsan biz ümumiyyətlə başa düşmürük. Niyə Şüeyb onların dilində danışmırdı ki? Şüeyb başqa dildə danışırdı. Nəyi başa düşmürdülər? Sözün özün başa düşmürdülər. Şüeyb onların dilində danışırdı. Ha? Amma qəlb elə bir yerə bağlanıb ki, Peyğəmbər danışır, qövm deyir, sən nə danışırsan biz başa düşmürük. Quran ayəsidir. Ya Şüeyb, ma nəfqəhu kəsirən mimma təqul. Biz ümumiyyətlə başa düşmürük, deyir, sən nə danışırsan. Kərbəlada İmam Hüseyn əleyhissalam qarşı tərəfə xütbə oxuyurdu, Əşəs gəldi qabağa, dedi, ya Hüseyn, sən nə danışırsan bu qoşun, nə də biz heç birimiz başa düşmürük. İmam Hüseyn gəlib nəsihət eləməyə. O da ərəbdir, bu da ərəbdir. Sözü də ərəb dilində deyir. Əşəs deyir, amma mən başa düşmürəm, sən nə danışırsan. Çünki qəlbin bağlantısı artıq bağlanıb. Qəlb elə bir şey istəyir ki, İmam Hüseyn onu demir. İmam Hüseyn bunun qəlbinin istədiyini demir, ona görə deyir, mən başa düşmürəm, sən nə danışırsan. Çünki o fikirləşir ki, bu dünya ləzzətindən yuxarı ləzzət yoxdur. Dünyada onun dadlığı ləzzətlər, o ləzzətdən yuxarı tərəfi yoxdur. Ən yuxarı ləzzət elə onun dadlığı, o elə fikirləşir. Ona görə də dinə baxanda elə bilir ki, bu din onun ləzzətlərindən ayıracaq. Bəzi insanlar dini niyə qəbul eləmək istəmir? Bəzi insanlarda bu səbəbdir. Onlar fikirləşirlər ki, mən dini qəbul eləsəm, din məni ləzzətdən məhrum eləyəcək. Din qoymayacaq mən ləzzətlə yaşayım. Ona görə qəbul eləmir. Bəzi insanlar elə fikirləşirlər. Amma bir halda ki, ən yüksək ləzzəti din bizə söz verir. İnsanın dada biləcəyi, ruhun götürə biləcəyi ən yüksək ləzzət, o ləzzəti din bizə söz verir. Amma bəziləri belə baxmır. Bəziləri deyir, yox, mən məhrum olacam o ləzzətdən. İstəmir ləzzətdən məhrum olmaq. Ləzzət bir hissdir, hərə bir şeylə hiss eləyir onu. Hərə bir şeylə hiss eləyir. Biri ac qalmaqla hiss eləyir, biri tox olmaqla. Biri il boyu oruç tutur, yemir, içmir, amma ləzzət alır. Biri də heç Ramazan ayının özündə də oruç tutmur, yeməkdən, su içməkdən ləzzət alır. İkisi də ləzzət alır, amma hansının ləzzəti ruhundadır? Onun ruhu ləzzət almır, onun cismi ləzzət alır. O bir-iki saatlıqdır. Amma bunun ruhu ləzzət alır, doymur, qutarmayacaq onun ləzzəti. Birində maddidir, bir-iki saatlıqdır. Birinin ruhu artıq dadır o ləzzəti. Biri deyir, getmişdim mən Ayətullah Burucerdinin yanına, lap yaşlı vaxtlarında. Deyir, yemək gətirdilər, qoydular Brucerdə ağanın qabağına. Gördüm ki, elə çörək qoyublar, ayran qoyublar, bir də biraz göy-göyərti qoyublar. Dedim, elə bunu yiyəcəksən? Dedim, ha, mənim elə yeməyim budur. Dedim, sən bütün günü dərs deyirsən, insanlarla ünsiyyətdəsən, bu yemək sənə bəs eləməz axı. Dedim, mən 80 ildə elə belə yiyirəm.
Belə sadə şeylər. Bir gün, iki gün deyir ki, öyrəşməyim. 80 ildə belə yerim. Amma oğlu deyir ki, Brucerdinin, atam Brucerdinin o qədər mal mülkü var idi ki. Elə bilis pulu yox idi yemirdi. Pulu var idi yemək almağa. Amma ruhu o qədərlə kifayət idi ona. Bəs eləyirdi. Deyir, amma aclıq vaxtı idi. Mal mülkümüzün hamısını satdı. İnsanların ehtiyacını təmin elədi. Satdı, kasıb küsuba kömək elədi. Bu da bundan ləzzət alır. Bu da ləzzət alır ki, birinin ehtiyacı var, satın mülkümü, gedim ona kömək eləyim, mən də bu ləzzəti alım. Bu da ləzzət alır, amma cismi dör. Çünki pulundan keçir bu insan. Amma bunun ruhu bundan ləzzət alır. Din məhrum eləmir ki. Din sadəcə bizi müvəqqəti ləzzətdən çıxardıb, istəyir əbədi ləzzətə salsın. Biz ona getmək istəmirik sadəcə. Ona görə Brucerdə olur. Ona görə Einstein Brucer deyə məktub yazanda yazırdı ki, dahi Brucerdir. Hətta bir qeyri-müsəlman da başa düşür ki, bu insan, bu ruhiyyədəki insan dahi bir insandır. Bu sadə bir adam deyir. Bunu qeyri-müsəlman da başa düşür artıq. Bu artıq maddi deyir, bu mənəvi ruhla əlaqəli bir şeydir. Hədisdə var, qiyamət günündə Allah tərəzi qoyacaq. Bütün əməlləri ölçəcək. Bütün əməlləri ölçəcəyin. Buyurur, tərəzinin yanında insanlar dayanacaqlar, yalvaracaqlar ki, ey kaş, tərəzidə bir dənə yaxşı əməlim çox olaydı. Bu yaxşı əməllər, deyir orada, amma yalvaracaqlar ki, ey kaş, bir dənəsi çox olardı. Burada sadə, burada bir dənə salavat zikir eləməyə adi baxırıq, məsələn. Kimdir götürsün təsbihi əlinə, gündə 100 dənə salavat zikir eləsin? Yox. Buna xüsusi vaxt, xüsusi vaxta lazım deyil ki, bunu. Yol gedə-gedə, avtobusda gedə-gedə, götür, heç təsbih də lazımdır, ürəyində zikri. Buna ki, xüsusi bir şey lazım deyil. Budur ki, demirəm ki, gecə saat 5-də dur, 1 saat qabaqdan gecə namazı qıl. 100 dənə salafa zikir eləmək nə əziyyətli şeydir ki? 100 dənə la ilahə illəllah demək nə əziyyətli şeydir ki? Amma hədis deyir, onun bir dənəsi üçün qiyamətdə tərəzin yanında durub yalvaracaq. Ki, kaş orada bir dənə la ilahə illallah çox olaydı. Deyir də burada da. Kim əl qolu tutub ki? Muminin surəsinin axırlarına baxın, Allah insanları orada danlayır. Cəhənnəm əhlini danlayır. Danlağın biri nədir? Deyir, sizə məgər mənim ayələrimi oxuyan olmadı? Yəni, siz məscidə getmədiniz, söz eşitmədiniz, nəsihət eşitmədiniz, qulağınız eşitmədi bunda. Eşitdin, niyə çıxıb getdin? Niyə eşidirdin? Eşidirdin ki, belə yaxşı maraqlı söz danışır, sən də deyəsən, bəh, bəh, əhsən, filan kəs çox qəşəyin danışır. Bunun üçün eşidirdin, səhətsən, bu ağır yükdür. Qiyamətdə bu yükü, bu yükə görə saxlayacaqlar ki, yükləmisən, özümü. Bu qədər hədis ayə bilərlə, yükləmisən özümü. Bunlar həm yaxşıdır eşitmək, həm də məsuliyyətdir. Bunlar hamısı məsuliyyətdir. Bir nəfər kənddə yaşayırsa, onun bizlə məsuliyyəti bir deyir. O Allaha deyəcək, mənə danışan olmadı, mən də eşitmədim. Biz nə deyəcəyik Allaha? Biz deyəcəyik, danışan olmadı, yoxsa eşitmədik. Ona görə bunlar hamısı məsuliyyətli şeylərdir. Bunlar səbəb olur, biz bunlardan nəticə çıxardıb dünyaya baxmalıyıq. Ona görə dünyada gərək özümüzü musafir kimi görək. Dünyada özümüzü qonaq kimi bilək. Dünyaya bu cür baxsaq, dünya çox qısadır. Bu cür baxsaq ki, biz dünyada musafirik, səfərdir bura, çox qısadır bu dünya. Amma yox, bu dünyaya əsl hədəf kimi baxsaq ki, elə hər nə var buradadır, bu dünya çox genişdir. Bu cür baxışla, baxıb görərsən, deyərsən, 80 il nə qədər uzundur, 80 il, hələ 50 il var, 60 il var, bunlar çoxdur. Amma səfərdə olan insan kimi baxsan, görərsən, 80 il çox azdır. Quran ayəsidir. Allah cəhənnəm əhlindən soruşur ki, dünyada nə qədər yaşadınız? Onlar cavab verirlər ki, Ləbisna yəvmən əv bəzə yəvmin. Deyir, dünyada bir gün və yaxud bir günün yarı hissəsini yaşadıq. Bir gün yaşayıblar dünyada. Yox. Bir bəlkə də 80 il, 100 il yaşayıb, gedib Allaha deyir, dünyada bir gün yaşamışam. Dünya bir gün kimidir. Hətta gün də deyir, əv bəzə yəvmin. Günün bir hissəsi, günün bir hissəsi kimidir. Axirətdə bu yaşayışımıza baxıb deyəcək ki, bir gün yaşadın, bir gün. Amma o günü də elə yaşadın ki, get indi əbədi əzab çək. Bəzilər də deyəcək, bir gün yaşadım, get indi əbədi cənnətə. Get nə qədər ləzzət istəyirsən orada.
Nə qədər aramlıq istəyirsən orada. Nə axtarırdın hamısı orada. Bir gündür, həqiqətlə baxsa, düz baxa bilsək, bu bir gündür. Bu bir günə gərək baxışımız düz olsun. Bu bir gün gərək özümüzü burada qonaq kimi görək. Müsafir kimi görək. Və başa düşək ki, bura körpüdür, buradan keçməliyik. Bura bizim üçün təyin olunmuş bir mərhələdir. Bizim bundan sonraki mərhələlərimiz də var. Allah bizləri həqiqi mömin bəndələrindən qərar versin inşallah.